Kiçik və Orta Biznes İnkişafı Agentliyi ilə Ukraynanın Ticaret və Sanayi Palatası arasında keçirilən görüşdə işgüzar şuranın yaradılması haqqında saziş imzalanıb. Sazişi Kobyan İdari Heyətinin sədri Orxan Məmmədov və Ukraynanın Ticaret və Sanayi Palatasının prezidenti Gennadi Çijikov imzalayıblar. Kobyan İdari Heyətinin sədri Orxan Məmmədov bildirib ki, Ukrayna-Azərbaycan İşgüzar Şurası ölkələrimizin işgüzar dairələri arasında səmərəli dialoqun davam etdirilməsi və qarşılıqlı faydalı iqtisadi əməkdaşlığın daha da inkişafı məqsədi ilə yaradılıb. Burada 70-ə yaxın şirkət təmsil olunub şurada. Azərbaycan tərəfindən 40-a yaxın şirkət təmsil olunub, Ukrayna tərəfindən isə 30 və əsasən burada kənd təsərrüfatı, turizm, sənaye, infrastruktur sahəsində həm kiçik orta biznesi təmsil edən şirkətlər, həm böyük şirkətlər, böyük sənaye şirkətləri də təmsil olunub və inanırıq ki, iki ölkələr arasında ticarət dövriyyəsinin qalxmasına bu şura öz töhfəsini verəcək və yaxın bir gələcəkdə biz buna nail olacaq. Ukrayna-Azərbaycan İşgüzar Şurası kimi əməkdaşlıq platformaları iş adamları arasında səmərəli müzakirələrin aparılması, iqtisadi ticarət əməkdaşlığının genişləndirilməsi üçün yeni mexanizmlərin tətbiqi baxımından əlverişlidir. Ukraynanın Ticaret və Sanayi Palatasının prezidenti Gennadi Çijikovun sözlərinə görə, şuranın yaradılması biznesin inkişafı üçün çox şaxəli meydan olacaq. Düşünürəm ki, biz əlaqələrimizi daha da gənc və yeni biznesi qoşmaqla genişləndirməliyik. Bugün Azərbaycan və Ukrayna arasında mövcud 750-800 milyon ABŞ dollarında olan ticarət dövriyyəsi bizim dostluq və iqtisadi ticari qardaşlıq münasibətlərinə uyğun deyil. Biz daha fəal işləməkdə və ticarət dövriyyəsinin həcmini artırmaqda maraqlıyıq. Ukraynanın Azərbaycandakı fövqəladə vəsaitli səfiri Vladislav Kanevski ölkələrimiz arasında əlaqələrin uğurla inkişaf etdiyini, işgüzar şuranın yaradılmasının yeni əməkdaşlıq sahələri müəyyənləşdirilməsi, ticarət, investisiya və digər sahələrdə qarşılıqlı əməkdaşlığın genişləndirilməsində əhəmiyyətli olacağını vurğulayıb. Bugün iki ölkə arasında strateji tərəfdaşlığın daha da yüksək temp əldə etməsinə sübut olaraq deyə bilərəm ki, Ukrayna-Azərbaycan İşgüzar Şurasının yaradılması bizim hökumətlərimiz, ölkə başçılarımız tərəfindən verilən və həyata keçirilən işlərin məntiqi davamıdır. 2019-cu ilin dekabrında Ukrayna Prezidentinin Azərbaycana rəsmi səfəri zamanı bütün bu məsələlərlə bağlı Azərbaycan Prezidenti İlham Əliyev ilə razılaşmalar əldə edilib. Bugün də forumlardan sonra biz artıq biznesin özünü daha da əmin hiss etməsi üçün praktiki platformalar yaradırıq. Qeyd edək ki, şurada iqtisadiyyatı müxtəlif sahələrində fəaliyyət göstərən 70-dən artıq iş adamı və dövlət qurumlarının nümayəndələri təmsil olunur.